Xiyabana ziyarət eləmək. Bugün Mübariz İbrahimovun ölüm günüdür. Bu polis dəfərləri bizə yaxınlaşıb var. Bizə deyirlər ki, burada ermənilər haqqında pis söz danışmayın, kameraya çəkməyin. Bu ictimai qaydalara ziddir. Bax, bu həmin ki, burada bax, bu polis dəfərləridir. Özləşi rəsmi formadadırlar. Geyimləri də var və biz bayraqlarla çəkilmək. Gəl bura. Biz bayraqlarla gəlmişik ziyarət eləməyə. Mübariz İbrahimovu da bu dəqiqə ziyarət eləyib gəlirik. Və bunlar bizə deyir ki, siz burada ermənilərə qarşı pis söz danışmayın, ermənilərə qarşı narahatçılıq, heç söz deməyin. Bu ictimai asayişi pozmaq deməkdir. Bax, budur bizim Azərbaycan polisinin şücaəti, fəaliyyəti bundan ibarət. Adamı, sən burada komandirsən? Komandirsən burada? Mən sənə idarə edirəm, sən mənə idarə edəməzsən. İdarə edəməzsən, mən deyirəm. Deyirəm ki, Yavuş Mustafayev, deyir ki, sizin polisiyi, bir dəqiqə, sizin polisiyi gəlib mənə deyin ki, sən deyir şəhidlər xiyabanda ermənilərə qarşı deyir, deyir, bax, çoruq, cavab deyir. Deyir o. Polisin deyir. Bəli. Əgər belə deyil. Hər kimdir, ona itin söylədim. Deyir ki, gəlmişsiniz bura bayraqla. Ev yox, gəlmişsiniz. Burada bayraq qaldırmaq olmaz. Deyir, burada bayraq qaldırmaq olmaz. Amma ermənilərə qarşı burada pis söz danışmayın. Bax, elə bir sözlər deyirlər. Mən də bunu deyirəm. Mənim adım Yavuşdur. Familiyam Mustafayev. Naxçıvandan Daxçıdan adını Mahmud işləmişəm. Ramil də məni qəşək tanıyır. Ramilə deyin ki, Yavuş Mustafayev deyir ki, erməni qohumlarını yığışdırsın burada. Çox tardısın.